Salam əziz xanımlar. Bugün şubaha salata hazırlayacağım ve istedim bunu da sizlerle bölüşüm. Deməli, bunun için bize lazımdır kartoşka, kök, çuğundur, yumurta, nardənəci ve keşniş süd. Tabii ki mayonez, tuz istiyor. Bu salata hər bir cür eləyir, ama ben de bu cür çok sevdiğime göre bu cür de eləyirəm. Başlayaq. İlk önce kabımızı mayonezleyirik ve kartoşkamızı sürtkəcdən geçirdik. Tuz vururuq, istiyot, mayonez əlavə edib yayırıq, kökümüzü sürtkəcdən geçirdirik. Eyni qayda ilə duz istiyot vurduqdan sonra mayonezi yenidən üzərinə çəkirik. Yumurtamızı əlavə edirik. Əlavəmiz çuğundur olacaq. Çuğundurdan sonra narı əlavə edirəm. Yəni çox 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 dadlı olur. Narın üzərinə də mayonez vururuq. Narımızın üzərindən yenidən kartuşka, sonra kök, sonra yumurta əlavə edəcəyim. Növbə gəldi yumurtamıza. Ve sıra geldi çuğundura. Qeyd edim ki, bu uca axırıncıdır. Üzerine göğerti vurup salatımızı tamamlayacağım. Çuğundurumu da əlavə etdim. Növbə geldi sona, yəni göğertimizə. Ve beləliklə artık benim şuba salatım hazırdır. Soyducuya koyduqdan sonra yiyə bilərəm.